Lənkəran-Lerik yolunun 17-ci kilometrində baş verən uçqunun nəticələri qismən aradan qaldırılıb. Miqyasına görə ən böyük torpaq uçqununun baş verdiyi ərazidə hazırda işlər davam etdirilir. 43 saylı yol istismar idarəsinin ağır texnikaları və canlı qüvvələrinin səyi nəticəsində yolda hərəkət qismən də olsa bərpa olunub. Lakin buna baxmayaraq, torpaq uçqunu nəticəsində bağlı qalan yolu tam olaraq qaya parçalarından və torpaqdan təmizləmək mümkün olmayıb. Buna səbəb kimi uçqunun miqyasının geniş olduğu göstərilir. Artıq baş verən hadisənin geniş olması, böyük işçi qüvvəsi və texnika tələb olunması barədə müvafiq qurumlara xəbərdarlıq edilib. Yolda hərəkəti tam olaraq bərpa etmək və əvvəlki qaydasında gediş-gəlişi təmin etmək üçün 2 həftədən artıq vaxtın lazım olduğu bildirilir. Lakin yol təmizləndikdən sonra da yenidən uçqunun baş verməsi ehtimal olunur.